Salam dostlar, hər birinizi yeni videomda xoş gördük. Uzun müddətdir ki, kanalda hər hansı bir video çəkmirəm, amma uzun müddətdən sonra geri döndüm və bundan sonra artıq bu tipli öyrədici videolarım davam edəcək. Bu videoda sizlər üçün, daha doğrusu videografiya sahəsində yeni başlayan insanlar üçün gimbalı necə stabilizasiya eləmək olar, bu haqda göstərəcəm. Bununla bağlı mənə həm şəxsidə, həm sosial mediada çox sual gəlir. Əsasən, videografiya sahəsində yeni başlayan və yaxud da ki, gimbal istifadəsində yeni başlayan insanlar stabilizasiyanı necə eləmək lazımdır, bilmirlər. Ona görə də çalışacağım ki, bu videoda sizlərə bunu ətraflı şəkildə izah edeyim. Bunun üçün bir dənə kameraya ehtiyacımız var. Kamera görüntü kimi önümdədir. İndi mən gimbalın bütün detallarını buraya düzəcəm. Ondan sonra stabilizasiyanı necə eləyə bilərik, bunu görəcəyik. Mən gimbalın bütün əsas hissələrini gördüyünüz kimi buraya qoydum. Ola bilər ki, sizin gimbalda bütün hissələr bitişik formadadır. Ola bilər ki, bu formadadır. Ona görə də bəzi hissələr sizlər üçün aid olmaya bilər. Məndə məsələn, bateriya ayrıcadır. İlk öncə bateriyasını gimbalın gətirib quraşdırırıq. Bu hissədən burada knopka yeri var, buranı aşağı çəkirəm. Uyğun olan hissələr hansıdır, onları tapmağa çalışıram. Bu şəkildə buranı buraya yerləşdirdim. Knopkanı bastım, daxil oldu və buranı bağlayıram. Yenə dediyim kimi, ola bilər bu sizin gimbalda fərqli olar. Amma stabilizasiya hissəsi hər kəsdə eyni olacaq. Daha sonra bu detal adətən ayrıca olaraq yerləşdirilir ki, bunu stabilizatorun aşağı hissəsinə bağlayırıq. Bu həm də stabilizatorun oturacağıdır. Buraya bağladıqdan sonra İndi bu ayaqlıqları açıram və stabilizatorumu bu şəkildə yerləşdirirəm. İndi isə artıq gələk əsas hissəyə, yəni ki, stabilizasiya hissəsinə. Bütün stabilizatorlarda bu tipli bir şey olur. Bunlardan biri kameranın aşağısına bağlanan hissədir, digəri isə stabilizatora keçirəcəyimiz hissədir. Bunu qoydum buraya. Buranı götürürəm, stabilizatorları iki kənara qoyaq. Bu hissənin aşağısını, buranı, belə bir şurupumuz olacaq bizim. Bu şurupumuzu kameranın aşağı hissəsində yerimiz var, şurupa bağlamaq hissəsi. Gətiririk, oraya yerləşdiririk və buranı vururuq. Ola bilər ki, sizdə bu şurupun üzərində belə vurmaq üçün bir şey olmaya. Bunun üçün adətən qəpikdən istifadə edirik və yaxud da ki, qəpik qədər nazik bir şey açar məsələn ola bilər ki, onu bura bilək. İndi məndə stabilizatorda bu olduğu üçün ehtiyac duymuram qəpiyə. Bu hissəni yaxşıca bağladıq. Bağladıqdan sonra bu şəkildə indi bunu həmin bu digər detal olan bu detala keçirdəcəyik, gəlirik doğru şəkildə bu detala keçirdirik. Keçirdikdən sonra burada qıfıl hissəsi var. Ümumiyyətlə, stabilizatorda bu hissələr çox görəcəyik. Bu qıfıl hissəsini həmişə bağlı saxlamağa çalışın ki, kameranız düşməsin, çünki unudularsa kamera düşə bilər. Bu hissəni taxdıqdan sonra gətiririk indi buranı, keçirdirik gimbalın burasına. Bunun üçün uyğun tərəfi tapırıq. Bu şəkildə keçirdim. Burada knopka var, o knopkanı basırıq. Və buranı keçirdikdən sonra yenə də gətirib burada qıfılı bağlayırıq. İndi stabilizasiya hissəsinə keçəcəyik. Kameranın ön hissəsindəki qapağı açın stabilizasiyadan öncə, həmçinin bateriyası və üzərində mikrofon və s. quraşdırmalısa hamısının quraşdırılmış olmağına diqqət eləyin. Əgər stabilizatorunuz zoom lensdirsə, daha doğrusu lensiniz əgər zoom lensdirsə, çalışın ki, lensi elə bir ortada saxlayın ki, yəni ağırlıq stabilizasiya elədiyiniz zaman, məsələn 28-75 millidirsə, 28 milliyə versəniz, sonra çəkiliş zamanı onu 75-ə gətirsəniz, kameranız artıq önə doğru əyiləcək, ağırlıq önə düşəcək. Əgər 75-də stabilizasiya eləsəniz və 28-ə versəniz, o zaman da siz çəkiliş zamanı ağırlığı arxaya vermiş olacaqsınız. Ona görə də çalışın orta bir hissədə saxlayın, ağırlıq nə önə, nə də arxaya tam olaraq düşsün. Bunun üçün 50-55 milli hissədə lensinizi saxlaya bilərsiniz. Məndə indi zoom lens olmadığı üçün stabil lensdir. Ona görə də hər hansı bir şey eləməyəmə ehtiyacı yoxdur. İndi isə keçək artıq stabilizasiya hissəsinə. Gəlirəm ilk öncə bu hissədəki qıfılı açıram. Gördüyünüz kimi qıfılı açandan sonra ağırlıq arxaya düşdü. Hal-hazırda mənim lensim bu şəkildə yuxarı baxır. İlk öncə yuxarı baxan halda biz bunu stabilizasiya eləməliyik. Bunun üçün bu hissədə yerləşən bu qıfılı açıram və yavaş-yavaş bu şəkildə yuxarı verirəm. Çalışmalıyıq ki, tam olaraq düz yuxarı baxsın bizim kameramız. Gördüyünüz kimi tam olaraq düz artıq yuxarı baxır. Bundan sonra gəlirəm qıfılımı yaxşıca bağlayıram burada. Qıfılımı bağladım. İndi kameranı düz hala gətirirəm. Görürük ki, yenə də ağırlıq artıq aşağı düşür. Deməli, nə etməliyik? Biz bu hissəni biraz önə verməliyik. Bu hissəni önə vermək üçün buradakı qıfılı açıram. Yeni növ stabilizatorlarda burada belə bir şey var. Yəni bununla buraraq rahat şəkildə bunu önə verə bilirik. Köhnə stabilizatorlarda ola bilsin ki, bu olmasın. O zaman əlinizlə bunu önə verməlisiniz. Gördüyünüz kimi kameram indi önə doğru əyilir.
Ona görə biraz arxaya verirəm ki, tam olaraq düz dayansın. Gördüyünüz kimi tam olaraq artıq düz dayandısa, mən bu qıfılı gətirib bağlaya bilərəm. Bunu elədikdən sonra kameranı önə, aşağı, yuxarı və s. bütün istiqamətlərdə verirəm. Əgər düz stabilizasiya eləmişiksə, o zaman bizim kameramız hara döndərməyimizdən asılı olmayaraq düz şəkildə dayanacaq. Gördüyünüz kimi hara fırlatsam, orada dayanır. Burada işimizi qurtardıq, artıq bu qıfılı bağlaya bilərik. Keçirik indi yandakı bu qıfıla. Bu qıfılı açdım, gördüyünüz kimi stabilizator əyildi. Deməli, burada düz balanslaşmayıb. Bunun üçün gətirirəm. Buranı açıram, buradakı qıfılı və kameram əgər sağa doğru əyilirsə, deməli, mən bunu biraz sola doğru gətirməliyəm ki, biraz da ağırlıq sola doğru düşsün. İndi gördüyünüz kimi sola doğru gətirdim, biraz sola meyillənmə var. Ona görə azca yavaş-yavaş sağa fırladıram. Burada çox kiçik rəqəmlərlə oynamalı oluruq. Yəni, çox cüzi hərəkət edirik ki, çox sağa-sola meyillənmə olmasın. Biraz da sağa aparıram. Burada biraz qıflı bağlayıram, baxaq görək necə oldu. İndi mən bunu sağa apardım, gördüyünüz kimi sağda dayandı, sola apardım, solda dayandı. Artıq bu deməkdir ki, biz bu hissəni də stabilizasiya eləmişik. Artıq iki hissəmiz stabilizasiya olunub, geriyə qaldı bu hissəni stabilizasiya eləmək. Bu qıflı da bağlayıram. Bu hissəni stabilizasiya eləmək üçün ilk öncə gəlirik, buranı açırıq, aşağı hissəsini qıflını açırıq və bunu özümüzə kameranı paralel şəkildə çeviririk. Paralel şəkildə çevirdikdən sonra stabilizatorun iki ayağı üstündə stabilizatoru önə doğru əyirik. Gördüyünüz kimi önə doğru əydiyim zaman kamera bu mənə paralel şəkildən mənə doğru dönür. Deməli, ağırlıq bu tərəfə düşür. Gəlirik ona görə bu hissəni açırıq. Biraz buranı arxaya doğru aparaq. Yenə də paralel şəkildə gətirdim. Yenirəm, gördüyünüz kimi yenə mənə tərəf çöndü. İndi burada biraz önə veririk. Ta bizim istədiyimiz kimi paralel qalana qədər bu işi davam etdirəcəyik. Gördüyünüz kimi yenə də hələ də mənə tərəf dönməyə davam eləyir. Haradasa indi görürük ki, biraz mənə tərəf deyil, biraz digər tərəfə meyillənir. O deməkdir ki, çox arxaya vermişəm, biraz bunu yerini önə doğru gətirməliyəm. Mən sonuncu dəfə bugün bu stabilizasiya eləyəndə böyük lensdən işləyirdim. Ona görə ayarlarla indi düzəliş eləyərkən çox oynayıram. Əgər yenə də o lensdən işləmiş olsaydım, bəlkə heç bu qədər düzəliş eləməyə ehtiyac olmazdı. Gördüyünüz kimi, indi elədiyim zaman artıq kamera demək olar ki, tərpənmir. Burada stolun özünün maliyyə ilə bağlı olaraq biraz ola bilər ki, yönünü dəyişdirir, amma ümumi olaraq görürük ki, kamera öz formasını pozmur. Bu şəkildə elədiyim zaman da görürük ki, mənə paralel olmağa davam edir. Artıq bütün hissələrdə biz stabilizasiyamızı elədik. İndi bütün qıfılları aça bilərik. Bütün qıfılları açdıqdan sonra kameramızı hansı yönə çevirsək, kamera o yöndə də stabil şəkildə dayanır, yəni hər hansı bir hissəyə ağırlıq eləyib çöküş yaşamır. Bütün hissələri açdığımıza diqqət yetirdikdən sonra kameranın üzərində power düyməsi var. Həmin o power düyməsinə bir dəfə sıxıb saxlayırıq. Artıq stabilizator yandı. Stabilizator yandıqdan sonra kamera bu şəkildə gördüyünüz kimi artıq bu hissələr möhkəmdir, yəni əllə bunları tərpədə bilmirik, çünki motor işə düşüb. Burada el eləmək lazımdır ki, yəni bunu ümumiyyətlə əllə, belə deyək, pozmamalıyıq, çünki motora ziyan vermiş olarıq. Məndə Ronin olduğu üçün ana menyu bu şəkildədir. Sizlər başqa gimbal ola bilər, ana menyu fərqli ola bilər. Stabilizasiya eləmək yerini tapmalısınız. Burada kalibrasiya hissəsi var. Start calibration deyirik. Gimbal özü ayarlamağa çalışır ki, bunu hansı softluğa gətirməlidir. Burada faiz göstəricisi gedir. Gözləyirik, həmin o faiz göstəricisi dolsun. Bizə burada göstəriş kimi verəcək ki, kalibrasiya yerinə yetirildi. Gördüyünüz kimi kalibrasiya hissəmiz yerinə yetirildi. Bundan sonra buradan çıxış verirəm və artıq kameramızın stabilizasiya hissi, daha doğrusu gimbalımızın stabilizasiya hissi yerinə yetirilib, kameramızı stabilizatorla işlədə bilərik. Stabilizatorun kalibrasiyası və bu şəkildə, doğru şəkildə balanslaşdırılması çox önəmlidir. Çünki əgər gimbalımızı doğru şəkildə balanslaşdırmasaq, bu motorumuzun zərər görməsinə, bateriyanın tez xarab olmasına və həmçinin çəkiliş zamanı titrəmələrə və
görüntümüzün pis alınmasına səbəb ola bilər. Həmçinin mən onu deyim ki, mən özüm ilk təcrübədə, ilk aldığım stabilizatorda düzgün balanslaşdırma işləri aparmadığım üçün mənim belə deyək, stabilizatorumun motoru zərər görüb. Normal halda əgər stabilizator 8 saat, 7 saat zaryadka saxlayırsa çəkiliş zamanı, o stabilizator 2 saatdan artıq zaryadka saxlamır. Belə dostlar, bu videoda sizlərə çalışdım ki, stabilizatoru necə, stabilizasiyayı necə balanslaşdıra bilərik, bunu göstərim. Əgər videonu faydalı hesab edirsinizsə, dostlarınızla bölüşməyi, suallarınız olduğu zaman isə mənə yazmağı unutmayın. Gələn videolarda görüşmək ümidi ilə, salamat qalın.